Yeni bir video ilə hər salamlayıram. Bu günləri marketimizi qurub supermarketdə işləyəcəyik. Buradan nədir, almaları alırıq, gedib qoyuruq bura dolaba. Bu arada puldan adından görərsiniz, yəni hiləlidir. Hiləli yükləmişəm ki, rahat oynayaq, hər şey alıb eləyək. Hə, bunu aparıb zibil qabına atırıq indi. Oyunun bu arada səslərini azaltmışam. Ha, close yox. Hə. Ha, buradan indi nə alırıq biz? Ha, fiyatları artırırıq. Ha, bəs bu qədər. 1 manat 4 qəpik oldu. Yer ki, ucuz. Ha, bunu indi fırladıb open eləyirik. Yəni keçirik bura. Ha, görək kim gələcək indi. Amma bir dənə qadın gəldi. Nə qədər bir dənə? Bir dənə aldın mı? 1 manat 4 qəpik. Gör nə, oh my god, nə qədər aldım? 8, 12, 4, 16. Bunu aldıq. Yəni 45 manat qaytarmalıyıq ha. 20 manat, 20 manat. 45 manat. 45, 50, 45, 75, 80, 81, 82, 83, 84. Okey. Heç kəmə görsəm nə var. Nəysə bura qoyuram. Ha, indi bu. Görək 1, 4, 2, 8, 3, 12, 4, 16. Ha, ver bunu. 89 qəpik qaytarmalıyım da yəqin ki. 5-dir. 80, 80, 80, 80, 80. Getdin sən buradan. Davay, uçdun. Aga bu nə də hamısı 4-4 aldı ki. Bu nə də ala? 50 manat, oba. 50, 20, 20. 45 manat qaytarmalıyam da. 41, 42, 43, 44, 45. 45, 50, 45, 75, 45, 80, 80, 84 tamam. Hə görək. Tarix görev verir lan. Kassadan çıxış. Nə deyir? Gəl bura girək. Ekləmək. Amma qəşəng marketimiz qəşəng iş görəcək ki. Hə, sifariş gəldi. İndi KAMAZ sifariş gəldi. Sifariş yolda enerji ilə hızlandıraq da. Hə də gəldi. Bu görəm. O batısında qəşəng şeylər var. Keç görmə kalan qaqaş. Ha, yuxarı qoyuruq da. 1.20-dən satacağıq. Uşaq yeməyi deyəsən yoxsa? 2.49 oba, babat. Babat loxladıq ha, babat. Ataq bura. Nə qədər karton oldu. Karton istəyən gəlib ala bilər dostlar. Pulsuz verəm kartonları. 2.49-dur. 10 manat ver. Hə. 2.49-u 5 ver. Sənə 2 verim. 1, 2. 2.50, 2.51. Ala 2 götür. Hətta uç da buradan. Oba 2 dənə götürdü. Varlı qaqaş. 4.90. A, palit eləməyin. Ayıb da. 4.99 elib oxlayacaqdınız. Hədə uçdum buradan da. Aga nə qədər satış edirsə burada. 2.51. 1 2. 50 bu da 1. Fısa getdim buradan. Sənə bir dənə 1. Avara. Mənə 2.49. Ay 2.49-dan ala. Gəlib 4 manat qəpik eləm 2.49-a. O səviyyə 2 olduq. Oyuna davam et. Aga nə qədər kart? Bezdim kartdan. 2.49-da, 2.49 nə yapsa. Bu bir dənə göt versinlər də, bir dənə var versinlər pul sonra çıxım kassadan. 2.49 abi, nasıl kartla işləyirik. 12 qəpik şey qoydu ora. Aga bu nədir? 4.98. 4.98. Ya nə qədər kartla edirsin? İnşallah kartla olmaz. Kart olsa Allah'a şükür. Buradan 10 manat götürək. 0 qaytarırıq. 25 qəpik şey verdi bizə. Kassadan çıxdıq, buradan alış-verişə girək. Nə alaq buradan indi? Ha, buradan. Ay, get o yüzden. Ha, bax burada bunu alırıq. Satın aldıq. O, bunları ekləmək olur. Gəl bunları ekləyək də, gör nə ekləyək buradan. Su ekləyək. Bax, qəşəng su var. Satın al. Nasıl pul çoxdur. Buradan nədir? Nəsə alırıq yəqin. İlk öcə bonus almaq üçün kart etkinleştirin. Etkinleştirin. Yəni sifarişimiz yəqin gəlir də bura. Bu nədir burada? Hə, sifarişimiz yoldadır da yəqin ki. Vay göydə necə düşür o? Zəmbillə düşür yerə. Harada o? Və gəldi də harada qaldı lan sifariş? Ay heç nəyimiz yoxdur burada. Hardan gələcək görürsən? Gəl buradan ye. Hadi ya. Gəl su götürək. Sepetinizdə ürün yox. Hə, gözə gözə burada maşın şəkli var. Hə, tez gətir bunu. Bunu da tez gətir. Hə, de buradadır. Oh my god. Oy Allah, bu nədir ay Allah? Bu nə, bu nə qədər su var ala? Qaç çatmayacaq bunlar. Ona bura qoyaq. Fridge hardadır o? Xaldenk var qa burada. Unlock stock. Aga bu xaldenk yoxdur axı burada. Gömgə bura qoyaq yer. Hadi bura qoyaq. Görək gedə başqa şey gətirək, deyə bunu götürək. Ay bu nə hamısı sudur. Vaxt görüm. Ha qoy da da qoy yerə. Hadi burada şəkillər var. Görüm. O hamısı sudur ki, bu nədir qı? Ay nə pis oldu. Xaldenk hardan ala bilərik burada? Ay təmir işləri, gözə görüm. Mağaza səviyyəsi lazım, nə bilim. Alış-veriş. Burada ancaq bunlardır. A, furnitur. Deyə furnitur tapdım. Görüm. Hadi meyvə, səbzə şeyləri. Buzdolabı, baxın buzdolabı. Buzdolabı tapdıq. Yəni bir dənə də bunu qoyaq, satın al. Tapdıq dostlar, tapdıq videoları. Sonra gedək, burada da sifarişlər. Pulsuz göndərək. Bunu da pulsuz göndərək. Hə, də gəldilər. Ha, axşam oldu dostlar. Bunu fırladaq da. Fırlan da, fırlan. Biraz ən qırağa qoyaq. Arxasında boş yer yoxdur bunun. Acaba arxasına qurd salacaqlar nə də? Hə, sudur bu. Suyu qoymaq olmaz bura. Ay da bu e-mail deyəcək ki, get buzdolabı gətir. Buradan at yerə, yer. Hadi buzdolabı yəqin bu olar. At. Ay zibil. Buzdolabını bu. Tam bura ortaya qoya bilmərəm bunu. Niyə qoymaq olmur ha bunu? Hara qoyaq la bunu? Dedi bura. Nədir? Niyə qoymaq olmur ha bunu? Ay sənin mən. Ay nəsə iptal eləyək. At yerə. Yer. Gəl buzdolabını götürək. Hadi buzdolabı. Mən bunu hara qoyum ben? Yer. Yəni soğanı. Sular ver. Allah'a şükür qoya bildik suları. 1.30-a su. Palet eləmin loxlayıram hamını. Dənə suları aparım sonra günü bitirəcəm dostlar. İlk günümüz bitəcək. Gəlin bunların hamısını yerləşdirək. Görüm. Ha, yer. Yer deyəndə şey qalsın da burada. Nədir? Ha, bu satmaq. Ha, sat getsin. Hansısa şey ürün yerimiz var orada. 1.30 hamısını lox. Bu nədir? Aqua suyudur, aqua. Gəl bunu ataq bura. Ay yerdə qaldı o nəysə. Hamısı sudur ya. Axıra kimi sən dolduracağıq bunu. Hamısı hamısını doldurduq. Bunu qoyaq bura. Yəni buradan təzə bir dənə də götürək. Hə, götürək bunu qoyaq bura hamısını. Hə, sonra gedək ataq bunu yerə. Ha, qardaşım bığlar girdi ağzıma. Bunu götür hamısı aşmaz. Ha, aşmadı. Görüm. 1.30 satırıq al hamısını. Ha, nəcib gəlmirlər dükana? Gecə deyir meşhur müştəri gəlməyəcək. Nəysə bu günlük bu qədər dostlar. Bu da bizim marketimizdir. Gələn videolara görüşərik. Bu videoya maksimum dəstək verin ki, ikinci günü də çəkək. Günü bitirim deyirəm. Bir gün tamamlandı. Gördüyünüz kimi 1242 manat şey gəliri gəldi bizə. 1210 manat, 1211 manat getdi, xərclədik yəni. Toplamda da mənfi 1169 manat xərcləmişik. Nəysə dostlar, gələn videolara görüşərik. Videoya like atmağı unutmayın. Kanalımıza da abunə olun ki, 5000 az qalmışıq, 5000 olaq. Gələn videolara görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.